Salam dostlar, mən bu günlər sizlərə CMD, yəni ki, kompüterin qısa, necə deyirlər, qısa işləmək üçün bir proqramdır. Yəni ki, bunu heç bir yerdən yükləməsiz, bu kompüter aldığınızdan olan bir şeydir. Baxın, Windows və R düyməsini basırsınız, CMD yazırsınız və Enter. Burada məsəl üçün siz hansısa proqramı aça bilərsiniz. Kalkulator açmaq istəyirsinizsə yazırsınız kalk və enter. Baxın, gördüyünüz kimi. Sonra buranı tamamilə silmək üçün siz buranı tamamilə silmək üçün siz bura KLC yazırsınız. Clean screen yəni. Baxın, gördüyünüz kimi bu yazıları silmək üçün isə yazırsınız echo off və enterə basırsınız, aşağı gəlir. Burada yazırsınız KLC Clean Screen və tamamilə hər şey getdi. İndi isə burada məsəl üçün biz mesaj yazmaq istəyirik. Burada məsəl üçün hansısa mesaj yazmaq istəyirik. Echo mesajı yazırıq. Echo ne üçün belə oldu bilmədim. Bir də yazaq echo olun və enter. Gördüyünüz kimi Mekos kanalına abunə olun. Sonra isə baxın, bunu ən çox kinolarda görürsünüz. Məsəl üçün oturublar kompüterdə nəysə hack eləmək istəyirlər. Onun üçün yəni baxın, bu rəngi daha çox kinolarda görürsünüz. Color, bunun çox forması var. Məsəl üçün color E, color B, gördüyünüz kimi color 3. Onların hamısını öyrənmək üçün color I yazırıq və burada çıxır. Baxın, məsəl üçün color 0, color 1, color 2, color 3, color 3. Gördüyünüz kimi bütün rənglər demək olar var. Color B, color C, color D, color A, color F. Gördüyünüz kimi mən yəni də daha çox color A-nı xoşlayıram. Nəysə, sonra buradan məsəl üçün biz kompüterin managementini açmaq istəyirik. MCNT
yazırıq. Daha doğrusu. Ne oldu? Dostlar, bilmədim bu üçün açılmadı, amma başqa yoxlayaq bir dənə də başqasını. Bu da deyəsəm alınmayacaq, amma bilmirəm nə üçün. Aha, yenə də bu da alınmadı. Baxın, gördüyünüz, yəni kinolarda görmüsünüz, bəzən hakerlər bunu edirlər. Çox bir şeylər çıxır. Full ekran eləsə yaxşı olur. Nəsə 3 yazırıq bura. Burada əslində bu kompüterdəki bütün nə var nə yox burada hamısını yazır. Mənim proqramlarımı, nə bilim, fayllarımı, baxın, music, documents, nə bilim, settings, my games, burada point blank, GTA 5. Neyse, yəni də Ctrl C edirik, Ctrl C edirəm, CL. Sonra burada mən sizə burada göstərmək istəyirəm ki, məsəl üçün Google.com hərdən buna deyirlər DDoS atakdır bu. Bu heç də bir DDoS atak deyil. DDoS atak bir kompüterdən olmur. Yəni ki, ən az 10 kompüter olmalıdır. Özdə onu bu cür etmirlər. Başqa yollarlandır. Sonra bunun 3 forması var. Baxın, birinci ping. DDoS yox ha. DDoS başa düşərsiz, səhv olar. Baxın, bu göstərir ki 32 baytdır. Bu pinglə gedir. 101 millisekund. Neysə, gördüyünüz kimi bu cürdür. Sonra pass ping pass ping google.com. Bu da eyni şeydir. Baxın, bu gördüyünüz kimi bunları hesablayır, amma bizə bunu lazım olmadığı üçün Ctrl G edirik və dayanır. Və yenidən silək. Bunun da yenidən bir şey var. Tracert. Gördüyünüz kimi. Bu da həm bu da eyni şeydir, amma bu neçə saniyəni də göstərir. Baxın, bu haralardan gəlir, gedir, onlar göstərir. Dayandıraq bunu. Ctrl C. Sildik bunu da. Əgər bir saytı yavaşlatmaq istəyirsinizsə, bu təbii ki Google'da mümkün deyil, amma yenə də mən bunu sizə göstərmək istəyirəm. Ping yazırıq. Atak eləmək istədiyimiz saytı yazırıq. google.com. Heç Google'a bunu düşünməyin, çünki bu Google'da alınan deyil. Çıx L yazırıq. Və 65500. Bura deyəsən ən maksimum bir rəqəmdir. Və enter'ə basırıq. İndi də Google'a atak eləyir bu. Yəni ki, Google'ı yavaşlatmaq istəyir. Gördüyünüz kimi bu da tamamlandı və biz yenə də CL yazırıq. Ondan sonra
Baxın, dayanmadan saytı yavaşlatmaq istəyirsinizsə, ping yenə də saytı yazırıq. Mən yenə də Google-un üstündə duracağam və yenə də çıx L yazırıq. Sonra rəqəm bir də bu dəfə bir də çıx T yazırıq və Enter basırıq. Bu dayanmadan sayta elə bir mən necə deyirlər, giriş yapacaq, çıxacaq və saytı yavaşlatmağa çalışacaq. Çünki ondan gələn baytdan bu təsirlənir. Yəni ki, bizim kompüterimizdə yəni Google məşğul olur. Yəni ki, ona görə də astalaşır. Yəni ki, bu Google-da heç vaxt olan deyil. Yəni ki, bəlkə 3000-4000 kompüter olsa ancaq olar. Amma belə, yəni ki, bəzi saytlarda ola bilər. Çox az amma fərq olacaq. Yəni ki, yəni də Ctrl-C sildik. Və baxın, net user yazırıq. Net user yazdığımızda bizim kompüterimizdəki sistemlərin adlarını verir. HP, administrator, ghost. Biz məsəl üçün HP-nin parolunu itirmişik burada. Biz bura net user, yəni HP-yə girmədən onun parolunu necə dəyişirlər onu öyrədəcəm. Heç köhnə parol da yazmırsınız bura. Net user. Amma indi olmayacaq. Çünki mən bunu nəsə göstərərəm. Net user. Neysə, burada net user HP və qabağında da bir ulduz işarəsi qoyuruq. İndi bizdən yeni parolumuzun nə olmasını istəyir. Mən buraya yazdıqlarımı görünməyəcək. Dəqiqə. Baxın, gördüyünüz kimi error verdi. Bunun error verməsində səbəb o idi ki, mən bunu admin kimi açmamışdım. Əgər bunu admin kimi açsam bu olacaq. Neysə, gəldik bura. Admin kimi açmağa bastıq. Burada CLC color A net user bir dəqiqə echo of hər şey silindi və yenidən net user yazdıq. Net user HP ulduz 1 2 3 1 2 3 gördüyünüz kimi parol değişildi və bundan sonra yəqin yəni ki, videodan sonra mən parolu yenidən dəyişəcəm, əvvəlki parolu qoyacağım, bu parolda qalmayacaq. Dostlar, mən videolara zəhmət çəkirəm, onları YouTube'a yükləyirəm, vaxtım olsa da olmasa da. Siz də kanalıma abunə olmağı bir saniyəlik işdir. Kanalıma abunə olun, videoları like eləyin və komment atın. Sağ olun, salamat qalın.